Hər kəsə salam, kanalıma xoş gəldiniz. Bu videoda mən dadlı xaçapuri reseptini sizinlə bölüşəcəm. İndi isə keçək hazırlanma qaydasına. Əvvəlcə şüşə qaba 5 stəkan un tökürəm. Unun ortasını yuva formasında açıb, üzərinə 1 çay qaşığı quru maya, 1 çay qaşığı duz, 1 çay qaşığı şəkər tozu və 1 yumurta əlavə edib qaşıqla qarışdırıram. Daha sonra 50 qram ərinmiş kərə yağı, 100 ml süd və 100 ml suyu yarı-yarı əlavə edib yoğururam. Bir yemək qaşığı duru yağ əlavə edib yenidən yoğururam. Üzerini streslə örtüb otaq temperaturunda 1 saata qədər dinləndirirəm. Mən içliyi üçün 300 qram sulğuni və sadə duzlu ağ pendir istifadə edəcəm. Rəndələdikdən sonra üzərinə 1 ədəd yumurta və 2 yemək qaşığı duru yağ əlavə edirəm. Xəmir artıq mayalanıbdır. Doğağın üzərində bu şəkildə yoğurduqdan sonra hissələrə bölüb kündələyirəm. Əvvəlcə un səpirəm, daha sonra ilk kündələdiyim xəmirdən başlayaraq oxlovla yayıram. Yaydıqdan sonra yağlayıram. Hər iki tərəfi mərkəzə qədər qatlayıram. Qatladığım hissələrin üzərini yağlayıram. Son olaraq yenə bu şəkildə qatlayıram. İçərisinə hazırladığım içliyi əlavə edirəm. Bu formada büküb oxlovla çox az yayıram. Altı üçün yağlı kağızdan istifadə edirəm. Üzərini yumurta ilə yağlayıram.
Zövqə görə çörək otundan istifadə edirəm. Əvvəlcədən qızdırılmış sobada 250 dərəcədə bişirirəm. İzlədiyiniz üçün təşəkkür edirəm. Videonu bəyəndinizsə like atmağı və kanala abunə olmağı unutmayın.